Az sonra Mezi Julen Fana dolanmış göbələrimizə var edirik. Tam olaraq bu cür presti şəkildə yayılır. Daha sonra xüsusi hazırladığımız sosdan əlavə edirik. Bişmiş sosumuzdan. Bu sadəcə qatı sosdur. Bişmə prosesi zamanı ərimə prosesi baş verir. Biraz qalanski pendir əlavə edirik. 200 miqdarda. Və daha sonra da xırda doğranmış cəfərdən əlavə edirik. Və bunu üzərinə təzdən biraz duz əlavə edirik ki, tam olaraq dadlar bir-birini tamamlasın. Sonra isə bu cür formada götürüb alt hissədən qatlanılır. Daha sonra yenə tərs hissədən bu cürə fırladır və bir variantda isə kalbasa formasına salınır və bu qalaq hissələr presli şəkildə sıxılır. Daha sonra bir daha bu cür qoyulur, yumurlanıb tarım şəkildə preslənərək qatlanılır. Daha sonra bu cür formaya gətiririk. Qıraqlarını sıxıb və 10 dəqiqə ərzində dondurucuda qaldıqdan sonra pişirmə prosesini sizə göstərəcəyik.